Salam əziz 11-ci sinif şagirdlərim. Bizim bugünkü mövzumuz proqrama müvafiq olaraq işığın dalğa təbiəti, işığın dispersiya mövzusudur. Dərslik kitabında həmin mövzu səhifə 128 paraqraf 3-ün 10-udur. Uşaqlar, biz bundan öncəki dərslərimizdə müəyyən elədik ki, işığın deməli iki xassəsi var. Yəni işıq bir düz xətt boyunca yayıla bilir, bir də işıq dalğa şəklində yayılır. Dalğa şəklində yayılması barəsində danışmadıq. Ancaq işığın bir düz xətt boyunca yayılmasına əsaslanaraq işığın qayıtmasını, sınmasını və kifayət qədər müzakirələrimizi apardıq. Və bugünkü mövzumuz işığın dalğa xassəsi olduğuna görə, işığın dalğa təbiətini sübut edən hadisələrdən biri də məhz işığın dispersiya hadisəsidir. Uşaqlar, dispersiya hadisəsini ilk dəfə Newton müəyyən edib, yəni o öyrənmək istəyib ki, işıq görək nə cür dalğa xassəsinə malikdir. Onun üçün o nə edib? O, bir otağın pəncərəsini qara pərdə ilə örtür və qara pərdədən bir deşik açır. Həmin otaqda üçüzlü prizmanı elə yerləşdirir ki, həmin deşikdən gələn günəş şüası, işıq şüası birbaşa prizmanın üzərinə düşmüş olsun. Və sonra həmin prizmanın qarşısına da bir ağ ekran yerləşdirir. Və nəyi müşahidə edir? Görür ki, həmin pəncərənin, yəni o pərdənin deşiyindən gələn günəş şüası prizmanın üzərinə düşəndən sonra prizmadan çıxan işıq şüaları onun qarşısına qoyduğu ağ ekranda rəngli zolaqlar formasını alır. Həmin o rəngli zolaqlar dispersiya deməli zolaqları, spektrləri deyilir. Yəni spektr zolaqlar deməkdir. Və müəyyən eləyir ki, sən demə ağ işığın tərkibi müxtəlif rənglərdən ibarət olan, yəni müxtəlif rəngli şüalardan ibarətdir. O rəngləri müəyyən eləyir. Birinci rəng qırmızı, narıncı, sarı, yaşıl, mavi, göy, bənövşəyi. Uşaqlar, fikir verin, burada şəkil bəlkə də ola bilsin, biraz sərgəsiz çəkmişəm və yaxud da nəsə bir qüsur ola bilər. Ancaq mahiyyəcə anlayın ki, bax bu ağ işıq, bundan öncəki dərsimizdə də demişdik ki, işıq bir mühitdən digər mühitə keçəndə sınır. Bax burada da işıq bir mühitdən digər mühitə keçərkən sınır və sınandan sonra 7 rəng alınır. Həmin o şüaların dalğa uzunluqlarına fikir verin, fərqlidir. Ən uzun qırmızı rəngdir, ən qısa uzunluğu olan bənövşə rəngdir. Sonra müəyyən olunur ki, sən demə uzunluq kiçildikcə onun tezliyi artmağa başlayır. Onda belə çıxır ki, ən uzun şüa qırmızı, ən qısa şüa bənövşəyi, lakin tezliyi böyük olan bənövşəyi, tezliyi kiçik olan qırmızı şüadır. Deməli, bu şüalar bir-birindən həm dalğa uzunluğuna görə, həm də tezliyinə görə fərqləndilər. Uşaqlar, burada mühitin sındırma əmsalı dalğa uzunluğundan və tezliyindən asılı oldu. Bax, bu hadisəyə elə dispersiya hadisəsi deyilir. Bu tək şualara isə monoxromatik şualar deyiləcək. Yəni, monoxromatik şua bir rəngli şua demək mənasını verir. Bir də nəyə qeyd etmək istəyirdim uşaqlar burada mən? Deməli, bu ardıcıllıq yadda qalsın deyə bəzən məsələ həllində, testdə deyir ən uzun dalğa, ən qısa dalğa və yaxud da tezliyi böyük olan və yaxud da tezliyi kiçik olan. Mən yəni o vaxt orta məktəbdə oxuyanda bizim fizika müəllimimiz bizə o cür demişdi. Artıq 33 ildən, 34 ildən çoxdur ki, həmin sözü o cür də yadımda saxlamışam. Deməli, qarı, nənə, sarı. Yubqada moda göstərir bizə. Demək, qarı nənə sarı yubqada moda göstərir bizə. Biraz gülməli cümlə olduğuna görə rənglərin ardıcıllığı bu cürdə qalsın yadınızda. Çünki bunu mütləq bilməlisiniz, onu testdə həll eləmək üçün, tətbiq eləmək üçün. Deməli, uşaqlar, biz bugün
ağ işığın mürəkkəb tərkibə malik olduğunu öyrəndik və öyrəndik ki, ağ işığın tərkibində sən demə 7 rəngli şüa var, monoxromatik şüalar var. Və öyrəndik ki, həmin şüalar dalğa uzunluğuna və tezliyinə görə bir-birindən fərqlənirlər və mühitin sındırma əmsalı dalğa uzunluğundan və tezlikdən asılı olarsa, bu hadisəyə dispersiya hadisəsi deyilir. Uşaqlar, əgər cisim üzərinə düşən bütün işıq şüalarını əks etdirirsə, biz onu ahirətdə görəcək. Əgər günəş şüası üzərinə düşən bütün şüaları udursa, biz onu qara rəngdə görəcək. Uşaqlar, dispersiya hadisəsi elə məhz üçüzlü prizmada deyil, digər hallarda da biz onu görə bilərik. Adi məsələn, göy qurşağı özü dispersiya hadisəsini müəyyən eləyir. Və bir çox misalları biz ona göstərə bilərik. İndi əgər bu dərs sizə aydın olmasa, yenə də WhatsApp qrupumuzda yazacaqsınız mənə, nə qaranlıq qaldı, nəyə başa düşmədiniz. İndi ev tapşırıq olaraq, əziz 11-lər, mən sizə tapşırıram. Səhifə 128, paraqraf 3-ün 10-u mövzusunu öyrənəcəksiniz və sonda orada araşdırma var. Araşdırmaya baxacaqsınız və nə öyrəndiniz, öyrəndiklərinizi yoxlayın hissəsini və həyatla əlaqəsini tapşırığı yerinə yetirəcəksiniz və qaranlıq olan və yaxud da budakı tapşırıqları biz öz qrupumuzda müzakirə etmiş olacaq. Əziz 11-lər, bizim bugünkü dərsimiz bu qədər.